ev tikdirmişəm, sən acından ölməlisən, Qarabağa nəyə getmişdin, vətəni niyə qoruyurdun? Cənab Prezident və hörmətli Mehriban xanım, sizdən artıq dərəcədə xahiş edirəm, bu işdə bizə yaxından köməkli göstərəsiniz. Saatlı sakin Arif Abdullayev rayonda üzləşdiyi problemlərdən şikayətçidir. İkinci qrup əhli olan Arif Abdullayevin sözlərinə görə, o və yoldaşı Yeni Azərbaycan Partiyasının üzvü olsa da, partiyanın saatlı şöbəsinin müdiri Lütfəli Şxaliyev onların partiya biletlərini əllərindən alıb. Həmçinin sığorta şirkəti də onun sığortasını vermir. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən Saatlı rayonunun Girişkən kəndinin sakini Abdullayev Arif Müsəmoğlu. Həm veteran, həm ikinci qrup əlil. Mən hörmətli prezidentə müraciət edirəm ki, Saatlı rayon icra hökumətinin mavinləri tərəfindən, yerli nümayəndələr tərəfindən, mənim ailə vəziyyətim ağır olduğu üçün hara müraciət eləmişəm, baxan yoxdur. Saatlı rayon icra başçısı Nazim Süleymanov dəfələrlə tapışırıq versə də əməl eləmiblər. Üstəlik də sığorta şirkətinin müdürünə yaxınlaşıram ki, hərbi qulluqçuyam, mən sığortamı ver, deyir mən verə bilmərəm, yaxşı yemişəm, ev tikdirmişəm, sən acından ölməlisən, Qarabağa nəyə getmişdin, vətəni niyə qoruyurdun? Cənab Prezident və hörmətli Mehriban xanım, sizdən artıq dərəcədə xahiş edirəm, bu işdə bizə yaxından köməkli göstərəsiniz. Sonra Prezident administrasiyasının rəhbərliyindən adam gəlib, bizi qəbul edib, Saatlı rayon icra hökumətində bizim problemimizi həlli üçün tapşırıq verib, həllini tapmayıb. İkinci dəfə Prezident administrasiyasından 6 nəfər adam gəlib, yenə bizi qəbul edib, ərzə vermişik. Fuad Ələsgərova ki, bu haqda araşdırma getsin, bizə köməkliyi göstərilsin. Hələ ərzəmizin cavabı yoxdur. Ondan sonra biz xahiş edirik ki, ölkə başçısından, Mehriban xanımdan bizə yaxından yenə köməkliyi göstərməyini xahiş edirik. Sığortadır, xəstəxanadır. Ondan sonra Yeni Azərbaycan Partiyasının sədri Lütfəli Şxaliyev tərəfindən mənim yoldaşımın və özümün Yeni Azərbaycan Partiyasının biletləri əlimizdən alınıb, bizi təqdir və tənqidə məruz qalmışıq. Xahiş edirik, bu haqda ciddi tədbir görəsiniz. Cənab Prezident və hörmətli Mehriban xanım, harada müraciət edirik, baxmırlar. Baş prokurorluğun qəbuluna yazılmışdım. Məni Saatlı rayonunda sıxışdırdılar. Qoymadılar baş prokurorun qəbuluna girəm.